Arxayın olma. Baxdım gətirər deyib, çox da arxayın olma. Tali sənin özünsən, baxda arxayın olma. Könül bağlasan elə, dönərsən coşqun selə. Qızıldan olsa belə, taxta arxayın olma. Yağdırar saçına qar, gələn qış gedən bahar. Quş olub uçmağı var, vaxta arxayın olma. Ömrü keçirmə hədər, ucal zirvələr qədər. Yorulanda nəfəslər, toxta arxayın olma. Toxta arxayın olma.